Salam dəyərli iştirakçılar, əziz üzvlər, hər birinizin axşamınız xeyir, hər birinizi salamlayıram. Mən Dərya Qrup təsisçi və rəhbəri Aytaç Məhərrəmova. Dərya Qrup olaraq bu gün bizim növbəti vebinarımız keçiriləcəkdir. Vebinarımızın mövzusu pedaqoji sahədə psixoloji problemlər mövzusudur. Təlimçimiz isə psixoloq-pedaqoq Gülnar Kərimov olacaqdır. Hər birinizə uğurlu vebinarlar arzu edirəm. Gülnar xanım, axşamınız xeyir. Necəsiz? Axşamınız xeyir olsun. Çox sağ olun Aytaç xanım. Siz necəsiz? Xoş oldu sizi görmək. Uğurlu vebinarlar arzu edirəm. Başlaya bilərik. Minnətdaram, təşəkkür edirəm. Bütün izləyicilərimizin hər birini salamlayıram. Təşəkkür edirəm bu günləri bizlərlə bu ən önəmli təhsil mövzusunda birgə olduqları üçün. Ümid edirəm ki, hər kəs üçün faydalı bir təlim olacaq. Salam hörmətli müəllimlər, dəyərli valideynlər və həmkarlarım. Hər birinizi həqiqətən də bu mövzuda həssas olduğunuz üçün, bu mövzuda duyarlı olub nələr öyrənmək istədiyiniz üçün təbrik edirəm ilk öncə. Mən deyərdim ki, bugünkü mövzu əslində çox vacib, ancaq çox vaxt da görməzdən gəlinən bir mövzudur. Çünki biz çox vaxt yalnız təhsilə fokuslanırıq, uşaqlarımızın pedaqoji olaraq hazırlığına fokuslanırıq. Bundan irəli gəlir ki, bir çoxlarımızın övladları abituriyent olduğu zaman, hətta abituriyent olmazdan çox öncədən etibarən ciddi bir təhsilə önəm verdiyimiz üçün ciddi bir hazırlıq dönəminə girirlər. Bu həqiqətən də çox gözəldir. Mən bizim cəmiyyətimizin təhsilə, inkişafa verdiyi önəmini hər zaman bəyənirəm. Sadəcə olaraq bir çox vaxtda biz psixoloji hazırlığı unuduruq və pedaqoji olaraq inkişafımızın əsas vacib hissəsinin əslində psixoloji durumumuz olduğunu bəzən unuduruq. Və bu səbəbdən də bugün bu mövzu ətrafında danışmağa qərar vermişik. Bu, daha doğrusu siz tərəfindən seçilən bir mövzu idi və həqiqətən də elə mənim də seçdiyim bir mövzudur. Biz ümumiyyətlə adətən təhsili bilik ötürülməsi kimi görürük və bilməliyik ki və bilirik ki, əslində təhsil ilk növbədə insana toxunan bir sahədir. İnsanların bir-biri ilə ünsiyyətinin tam olması gərəkir ki, kimdənsə nəyisə öyrənə bilsin. Əgər insan varsa, bu da duyğu da var, yorğunluq da var, stress də var, travma da ola bilər. Yəni bunlar hamısı realdır və mümkündür. Pedaqoji mühit çox önəmlidir. Əlbəttə ki, təhsilin inkişafında. Və sadəcə olaraq bəzən biz pedaqoji mühitin dəftər kitabdan ibarət olduğunu düşünürük, yazıdan, hansısa teoremlərdən və s. ibarət olduğunu düşünürük. Amma əslində olan isə psixoloji mühit yalnız sinif otağı deyil, həm də bu mühitdə müəllimin psixoloji durumudur, şagirdin daxili dünyasıdır, valideynin şagirddən, müəllimdən gözləntiləridir. Ümumiyyətlə, məktəbin münasibət sistemidir və bunlardan hər hansısa biri əgər yerli yerində olmazsa, təbii ki, bu zaman zincir qırılır və biz müəyyən zərərlər görürük bu sahədə. Müəllimlərdə psixoloji problemlər meydana gələ bilər. Biz burada əlbəttə ki, seminarın izahını qeyd edərkən bunu da danışacağımızı bildirmişdik. Mən düşünürəm ki, əslində ümumiyyətlə təhsil mövzusunda ən çox psixoloji dəstəyə ehtiyacı olan elə müəllimlərdir. Müəllimlər də insandırlar, onlar robot deyirlər, əlbəttə ki, yorulurlar, onların da gözləntiləri var, onlar da bəzən anlayış gözləyirlər, istəyirlər, çox normal olaraq. Biz ancaq çox vaxt müəllimlərdən həmişə səbirli, həmişə güclü, həmişə anlayışlı olmasını gözləyirik. Və həm dərsi, həm öz sinir sistemini, həm övladlarımızı hər mənada istəyirik idarə etsin. Hətta bir çox hallarda mən fikir verəndə görürəm ki, valideynlər tərbiyələrini belə, övladlarının tərbiyələrini tamamilə müəllimlərin öhdəliyinə buraxırlar. Halbuki təbiidir ki, müəllimin də özünün öhdəlikləri var, müəllim də müəyyən bir
dərs müddətindən sonra yorğunluq hissi keçirə bilir və bu zaman nə baş verməlidir? Bu o deməkdir ki, mütləq şəkildə valideyn, məktəb, müəllim, şagird münasibətləri bu üçbucaq daxilində tam olmalıdır. Əgər biri əksik olarsa, çox böyük bir, əlbəttə ki, problemlər ortaya çıxmağa başlayır. Bizim müəllimlərdən çox yüksək gözləntilərimiz bir neçə problemlərə yol açır. Təbiidir ki, dediyim kimi, müəllim də yorulur bəzən və onlarda emosional tükənmişlik baş verir. Davamlı stres onları yora bilir, səbirsizlik və aqressiya yaranır, empatiya itkisi olur artıq müəllimlərdə bir yerdən sonra və bir də mən bunu qeyd eləmək istəyirəm ki, mən ən çox bu halları artıq uzun illər bu sahədə işləmiş müəllimlərdə daha çox görürəm. Düşünürəm ki, bu təsadüfi deyil, bunların hər biri məhz bu gözləntilərin uzun illər boyunca müəllimlərdən böyük olması ilə əlaqəlidir. Əlbəttə ki, bizim cəmiyyətimizin təməli elə müəllimlərin əli ilə qurulur. Hər birimizin müəllimi var. İstənilən sahədə, hansı ki, biz yetişirik, orada nə qədər ki, valideynlərin rolu var, o qədər də müəllimlərin rolu var. Ancaq təbii ki, onların da müəyyən anlayışlara, dediyim kimi, ehtiyacları var. Hər bir şəxs yaşayır bunu, müəllimlərlə problemi, valideynlər olaraq, eləcə də müəllim özü valideynlərlə bir çox problemlər yaşayır. Ancaq yenə deyirəm ki, burada əsas məsələ həddindən artıq yüklənməklə əlaqəlidir. Mən deyərdim ki. Bəzən müəllim belə hiss edir ki, özünü. Mən nə qədər çalışsam da, onsuz da yetərli deyiləm. Onsuz da valideynlər məni başa düşmür, məni yetərli görmürlər, şagirdlərə çata bilmirəm. Yəni bunların hər biri onlarda yaranır. Bu düşüncələrin hər biri. Mən deyərdim ki. Tükənmiş müəllim isə sağlam pedaqoji mühit heç cürə yarada bilməz. Yəni bu mümkün deyil. Təbiidir ki. O zaman müəllimlər də özlərini ifadə etməyi, bəzən yorğunam deyib, yəni müəyyən bir tətil götürməyi bacarmalıdırlar deyə düşünürəm. Yenə deyirəm, bizim bu hansı ki yaş kateqoriyası olaraq yuxarı yaş qrupu müəllimlərimiz qocaman müəllimlərimizdir ki, onlardan biz çox şey öyrənirik. Ancaq bəzən həqiqətən yorulsalar belə istəmirlər ki, bu mövqeyini tərk etsinlər, istəmirlər ki, mühitdən ayrılsınlar, amma özlərinə zərər vurmuş olurlar beləliklə. Təbiidir ki, təhsil mühitinə də, pedaqoji mühitdə də bunlar hiss olunur. İnsan ilk növbədə istənilən peşənin sahibi, birinci növbədə özünün sağlamlığını düşünməlidir. Əgər bir sahə, bir iş artıq sənə zərər vurursa, deməli sən oradan ayrılmalısan. Sən oradan ayrılmasan, sən zərər gördüyün qədər zərər vurursan. Yəni bu belədir. Heç bir mühitdə əgər sən həddindən artıq stres altındasansa, gərginlik içindəsənsə, sən onu nə qədər ki sən o aqressiyanı alırsan, nə qədər özünü dayandırmağa, bunu hiss etdirməməyə çalışsan da, bir o qədər də sən o zərəri vurursan və ya aqressiyanı qarşı tərəfə ötürürsən. Bu da bizim şagirdlərlə münasibətlərimizdə problemlər yaradır. Müəllimlər şagirdlərlə aqressiv şəkildə davranırlar. Bu aqressiya da uşaqlarda daha pis, belə desək, intiqam hissləri oyadır. Müəllimlə şiddətli həqiqətən də problemlər yaşayır. Mən buna son illərdə çox rast gəlmişəm ki, valideynlər, müəllimlər bir-biri ilə ciddi problemlər yaşayırlar. Halbuki bunlar hər biri əslində həll ola da bilər. Zamanında dediyim kimi hər kəs öz tükənmişliyini hiss edib özünü bərpa etmək üçün biraz zaman ayırsa. Bunlar yalnız müəllimlərin günahı deyil. Yəni özlərini bu cürə hiss etmələri təkcə müəllimlərin özlərinə istirahət verməməsinə əlaqəli deyil.
Burada şagirdlərin həqiqətən də çox böyük payı var ki, onlarda da müxtəlif növ psixoloji problemlər olduqda müəllimlərə çox böyük çətinliklər yaradırlar. Peşəkar müəllim onsuz da həmin vəziyyəti idarə etməyi bacarır. Bu başqa. Amma peşəkar olsa belə tükənmiş müəllim bu vəziyyəti idarə etməkdə artıq çətinlik çəkir. Səbəbdən əgər biz burnout dediyimiz tükənmişlik sindromunu artıq yaşayırıqsa, ki bu tükənmişlik depressiya deyil, depressiyanın fərqləri var. Yəni depressiv halda olduqda bu şəxs yəni hətta istirahət etsə belə özünə gələ bilmir. Bu heç bir həvəssiz yanaşır bütün işlərə. Yəni sadəcə həyatının iş qismində deyil, eyni zamanda bütün sahələrində həddindən artıq aqressiv davranışlar olur və ya tükənmiş hiss edir özünü depressiv hallarda. Amma burnout dediyimiz tükənmişlik sindromunda isə burada həmin o güc bərpa oluna bilir və bunun üçün sadəcə olaraq yaxşı bir istirahətə ehtiyacı olur. Və onların problemləri, tükənmiş hiss etdikləri sahə, yetərsiz hiss etdikləri sahə adətən bir sahə ilə əlaqəli olur. Yəni ki, ya işlə əlaqəli olur, ya evlə əlaqəli olur. Yəni ki, bütünlüklə özlərini ruh düşkünlüyündə hiss etmirlər. Bunların bir-birindən fərqi var. Və bu zaman özünə doğru şəkildə vaxt ayırdıqda, istirahət verdikdə təkrar bərpa olaraq işimizə geri dönə bilirik. Amma o halda ki, bu tükənmişlik zamanında məsələn aradan qaldırılmır, dəstək alınmır, yəni bu cürə bir kömək, hansısa bir köməklik özünə göstərilmir. O zaman bəli, bu tükənmişlik artıq depressiya olaraq müşahidə olunmağa başlayır ki, bu da bildiyiniz kimi bir insan üçün ağır bir haldır. Bəli, dediyim kimi, şagirdlər bir çox psixoloji problemlər göstərə bilər. Biz müəllimlər əgər məktəbə qədəm qoyuruqsa, elə ilk illərimizdən başa düşməliyik ki, bu məktəbdə, bu sinifdə yaxşı oxuyan uşaq da olacaq, neqativ hallar da olacaq, tərbiyə pozuntusu yaşayan uşaqlar da olacaq, davranış pozuntulu uşaqlar da olacaq, hiperaktivlər də olacaq və bununla paraleldə məhz bu cür valideynlərlə də biz qarşılaşacağıq. Yəni bunların hər birini biz artıq öncədən anlayıb, mənimsəyib siniflərə daxil olmalıyıq. Bu xüsusilə gənc müəllimlər üçün belədir. Yəni bilməliyik ki, getdiyimiz yerdə heç də hər şey güllük gülistanlıq deyil. Yəni orada hər növ, təbii ki, insanla işlənilən ümumiyyətlə bütün sahələrdə bu belədir. Biz hər birimiz bilməliyik ki, hər cür insanla qarşılaşacağıq və biz bunun təhsilini almışıq. Pedaqoji təhsil alanların hər biri psixoloji təhsil də alır. Bunun imtahanını veririk biz və məlumatlıyıq yaş psixologiyası ilə bağlı. Bilməliyik ki, hər getdiyimiz sinifdən müxtəlif tipli insanlar, uşaqlar, şagirdlər və valideynlərlə qarşılaşacaq. Əsas məsələ isə burada idarə etmə bacarığımızı inkişaf etdirmək və daha professional olmaq üçün müxtəlif növ bax bu kimi təlimlərə qatılmaq məsələn böyük dəstək ola bilər. Şagirdlərdə hansı psixoloji çətinliklər görə bilərik? Ümumiyyətlə şagirdin müəllim bilməlidir ki, şagirdin davranışı onun daxili dünyasından bəhs edir bizə. Yəni biz bəzən deyirik ki, bu uşaq problem yaradır, bu uşaq heç bir sözə baxmır, tərbiyəsiz olaraq adlandırılır və s. Amma əslində isə bu uşağın yəni biz baxdıqda, psixoloji yöndən baxdıqda biz onlarda o tərbiyəsizlik deyil və ya sözə baxmayan uşağı deyil. Biz orada bir məni görün, məni anlayın, məndə hər şey yolunda deyil, problemlər yaşayıram görürük yəni. Ki məhz də belədir. Əlbəttə ki, ciddi psixoloji durumlar yaşayan uşaqlar da var ki, hansı ki, hətta psixoloji deməzdim, artıq nevroloji problemləri olan uşaqlar da var. Yəni bu da ola bilən bir durumdur, mümkündür. Yəni belə desək, onlar ciddi şəkildə müalicəyə ehtiyac duyurlar
Bəzən təbii ki, bu dəstəyi alırlar valideynlər tərəfindən, həkimlər tərəfindən, bəzən isə ala bilmirlər. Hər bir uşaq şanslı deyil ki, onların yetəri qədər duyarlı ə, ətraf mühiti olsun. Yəni bu heç də hər dəfə belə olmur. Ancaq ümumilikdə digər narahatlıqları olan uşaqları biz sezdikdə onların davranış pozuntularına deyil, hiss etdiklərinə yönələrsək, daha rahat keçirərik o dönəmi əvvəla özümüz üçün. Daha sonra müəllim kimi nəzərdə tuturam. Daha sonra isə o uşağa da kömək ola bilərik. Bu da yenə də bizim artıq burada bir üstünlük qurmağımız, sinfi ələ almağımız bu mövzuda bizə kömək olacaq. Ümumiyyətlə şagirdlərdə tez-tez rast gəlinən problemlər hansılardır? Bu problemlər diqqət dağınıqlıqlarıdır, aqressiv davranışlardır, özünə qapanıq uşaqlardır, özgüvən çatışmazlığıdır, daha sonra məktəb fobiyası olan, qorxusu olan uşaqlardır və emosional partlayışlar yaşayan uşaqlardır. Bununla bərabər ciddi davranış pozuntuları yaşayan uşaqlardırlar, hansı ki, sinifdə həm müəllimlərə, həm uşaqlara problemlər yaradırlar. Bura bildiyiniz hər cür neqativ hal aid ola bilər. Mən bu yaxınlarda bir deməli pasiyentimlə seansda bu barədə danışırıq. Deməli, uşağın artıq özünün, danışan uşağın artıq özündə ciddi problemlər yaranmağa başlayıbdır. Burada məsələ isə sinif yoldaşlarının davranış pozuntusu olmasıdır. Uşaqlarda bir neçə uşağın ortada belə desək, bəli, həmin uşaqlar fərqli yanaşmalar istəyirlər hər biri ayrı-ayrılıqda və həmin uşaqlar əgər fərqli yanaşmalar görməsələr, digər uşaqlarda ciddi psixoloji problemlər yaradırlar. Onlar adaptasiya ola bilmirlər, artıq məktəbi sevmirlər, getmək istəmirlər. Təsəvvür edin ki, uşağın hal-hazırda gözlədiyi nədir? Biz tezliklə onsuz da başqa yerə köçəcəyik və mən onlardan qurtulacağam. Amma məsələ bu cür davam etməməlidir. Yəni, əgər bir neçə neqativ hal göstərən şagirdin öhdəsindən bir məktəb gəlmirsə, burada ciddi disiplin pozuntuları var, ciddi bir sistem pozuntuları var. Bu təkcə müəllimin məsələsi deyil. Demək ki, bu məktəbdə valideynlə bağ yoxdur. Ya da şagird üzərində hakimlik yoxdur. Ya da elə valideyn üzərində də məktəbin hakimlik etmək kimi bir haqqı var. Yəni onlar çünki övladlarını məktəbə təhvil verirlərsə, bizim də onlara qarşı söz haqqımız var. Onlardan tələb edə biləcəyimiz müəyyən məsələlər var ki, valideynlər də iştirak etməlidirlər həmin mövzularda. Hər şeyi məktəbə həvalə etməklə olmaz. Və burada digər valideynlər də duyarlı olmalıdırlar. Məsələ həmin uşaqları türklər demiş, linç etmək deyil, onları təcrid etmək, onlara qarşı aqressiya göstərməkdən söhbət getmir. Birgə sinif olaraq, sinif rəhbəri olaraq, müəllimlər olaraq lazım gələrsə direktorun müşahidəsi ilə birgə oturub ümumi bir qərar verilməlidir və ciddiyyət nəzərə alınmalı. O uşaqları ilk növbədə o vəziyyətdən aralamaq lazımdır ki, gələcəyin cəmiyyətin üzvüdür bu insanlar. Bugün bu mənfi davranışları burada göstərə bilən uşaq, əgər bu uşaq yaşında, məsələn 5-ci sinif uşağı uşaq yaşında bunu etməkdən çəkinmirsə, hansısa neqativ halları göstərməkdən, sinifdə digər uşaqların çantasından oğurluq eləməkdən və bunu mən deyərdim ki, zövq üçün edirlər. Əyləncə olsun deyə edirlər. Bu məsələn çox ciddi bir problemdir. Və ya hansısa bir nalayiq sözlər işlədirlər. Uşaqlara bullying göstərməyə çalışırlar. Siz inanın ki, xüsusilə də mən burada qızların bullying gördüyünü izlədim və bu heç doğru deyil.
Bizim cəmiyyətimizdə qadınlara qarşı hörmət var. Bunu aşılamaq lazımdır ki, gələcək nəsillərə də bu belə daşınsın. Bu hər birimizin işidir, hər birimizin görəvidir ki, vəzifəsidir ki, biz bunları üzərində xüsusilə dayanaq, həm valideyn olaraq, həm müəllim olaraq, həm psixoloq olaraq, fərd olaraq hər birimiz bunun fərqində olmalıyıq. Ola bilər bəzilərimizin heç valideyn deyilik. Övladımız yoxdur, amma bacımızın uşağı var, qardaşımızın uşağı var. Oturduğunuz yerdə hər biriniz bu barədə söhbətlər açın, danışın. Çünki bəzən uşaqlar çox sevdikləri, sırf öz valideynlərindən deyil də, çox sevdikləri, bağlandıqları kimdənsə alanda daha yaxşı dərk edirlər. Bunu nəyə görə belə deyirəm? Yəni yaxınları xüsusilə vurğulayıram. Çünki hər kəsin xüsusi psixoloji dəstək almaq kimi şansı olmaya da bilər. O səbəbdən baxmayaraq ki, məktəblərimizdə psixoloqlarımız var və mən tanıdığım çox yaxşı psixoloqlarımız da var ki, onlar həqiqətən də özləri öz işlərini çox yaxşı şəkildə həyata keçirməyə çalışırlar. Ancaq təbii ki, mən psixoloq sayının çox məktəblərdə çox az olduğunu görürəm və yetə bilmirlər. İstəsələr də, yəni hər kəsə yetə bilmədiklərini müşahidə edirəm. Hətta mən bir neçə gimnaziya ilə, liseylərlə, məktəblərlə könüllü şəkildə əməkdaşlıq edib həmin psixoloqlara yardım olaraq siniflərdə, məktəblərdə, tədbirlərdə iştirak edirəm. Ancaq təbii ki, bu yetərli deyil. Bizə bir cəmiyyəti idarə etmək üçün və o böyük bir cəmiyyətdir. Məktəbin olduğu, şagirdlərin, müəllimlərin olduğu cəmiyyət böyük bir cəmiyyətdir. Bir psixoloq çox azdır. Mümkün deyil, yəni ki, onun vaxt olaraq mümkün deyil, yəni. Elə bir işdir ki, bu bir qrup terapiyasını biz yəni minimum 30 dəqiqə vaxt ayırmalıyıq ki, 5, 6, 7 uşaqla oturaq, yəni onlarla hansısa bir iş görək, onlara dəstək ola bilək və təbii ki, böyük bir vaxt tələb eləyir bu. Bütün ilə yerləşdirmək mümkün deyil. Ona görə də bizə mütləq psixoloq vakansiyalarının daha çox açılması lazımdır məktəbdə, mən deyərdim ki. Çox kömək olacaq ki, bu uşaqlar da idarə olunmaqda daha rahat, müəllimlər də rahat edər, valideynlər də rahat edər, şagirdlər də daha yaxşı bir həyata hazırlanar. Çox önəmlidir bunların hər biri. Demək istəyirdim ki, yəni ki, bu uşaqların həmin o pasiyentimin danışdığı şagirdlərlə olan problemlər ciddi bir, mən deyərdim, çünki bu ilk deyil də, artıq dəfələrlə təxminən eyni yaş qrupundan olan uşaqlar, yeniyetmə yaş qrupundan olan uşaqlar hər biri siniflərində eyni problemləri şiddətli şəkildə yaşadıqlarından şikayət edirlər və olduğumuz məktəblərdə də bunu gözümüzdə də görürük. Demək ki, bunu aradan qaldırmaq üçün ciddi bir sistem qurmağa ehtiyacımız var. Valideyn, müəllim birliyi çox önəmlidir bu məsələdə. Bunların bir çoxu da bəzən müəllim-şagird münasibətlərində psixoloji səhvlər də irəli gəlir. Bunlar nədir? Ən çox zərər verən yanaşmalar, məsələn, etiketləmədir. Ümumiyyətlə, müəllim sinifə daxil olarkən orada üstünlüyünü şagirdlərin etdiklərinə emosional olaraq cavabını professional şəkildə verməyi ilə artıq hiss etdirməlidir. Yəni, etiketləmə bir müəllimə uyğun bir şey deyil. Sən nə tənbəlsən, sən nə pis uşaqsan. Bizim artıq ondan bacarmadığımızı, məsələn, uşağa hiss elətdirir. Olmamalıdır belə. Ya da dərs mövzusunda inkişaf etdirə bilmədiyimiz uşaqlarla bax, filan kəs necədir, sən də onun kimi ol. Ya da sinif qarşısında utandırmadı. Hamının içində qaldırmaq onu. Hətta çox təəssüflər olsun ki, nə qədər desək də ki, təhsil ocağı da yoxdur, belə bir şeylər, hər kəsin müəllimlər indi daha diqqətlidir və s. Və mən müşahidə edirəm ki, müəllimlərin içərisində uşaqlara qarşı yəni təhqir də var, tənqid də olur. Bax, və bu uşaqlarda həm həmin fənlərə qarşı
ciddi şəkildə nifrət oyatmağa başlayır və həm də ki, müəllimlə intriqaya səbəb olur. Artıq burada bax biz bir qırılmanı yaşamış oluruq və bu belə olmamalıdır, yəni. Sərt nəzarətdir, şəxsi sərhədlərin pozulmasıdır. Bu davranışlar uşağın öz güvənini sındırır, dediyim kimi daxili motivasiyasını öldürür, məktəbi təhlükəli yer kimi görür uşaq, həmin dərslərdə iştirak etmək istəmir. Hətta bəzən bütünlüklə bütün sinif yəni qarşı çıxırlar. Həmin dərsə qarşı çıxırlar. Yəni, bu belə olmamalıdır. Daha sonra burada bunlara nəzarət müəllim-şagird münasibətlərində narahatçılığımız varmı, yoxmu? Bunlara nəzarət valideynin işidir, eynilə rəhbərliklərin işi kimi. Bizdə valideynlər nəyi səhv edirlər? Müəllimləri evdə çox pisləyirlər. Mən burada açıq şəkildə müşahidə etdiklərimdən danışmaq istəyirəm. Yəni, doğru olanlardan və olmayanlardan. Və düşünürlər ki, bununla sanki problemi həll etməyə çalışırlar. Bunu uşaqların yanında edirlər. Negativ halları həddindən artıq qabardırlar. İnsan mühiti dediyim kimi olduğu yerdə təbii ki, negativ hallar da ola bilər. Hər birimiz dörd-dörtlük ola bilmərik və istər müəllim olsun, istər hansısa bir qurum olsun, hər bir yerdə mütləq bir nəsə bir negativ hal ola bilər ki, olur. Və belə desək, həddindən artıq məktəbə fokuslu valideynlərdə çox negativ halları görmə və çox negativ halları qabartma uşağı məktəbdən soyutmağa başlayır. Uşaqda müəllimə qarşı negativ davranışlar yaradır. Hətta əgər bu uşaq yetəri qədər sinifdə, belə desək, önəmsənilən uşaqdırsa, bütünlüklə sinifi bu mövzuda təsirləndirə bilir. Ona görə də müəllimlə olan problemi məsələ nədirsə, bu valideynlə müəllim arasında olmalıdır. Burada uşağı daxil etməmək ən yaxşısıdır. Və müəllimlə valideyn arasındakı münasibətlərdə yenə əgər təhqir yoxdursa, tənqid ola bilər, hansısa bir yenə müəyyən bir anlaşmazlıqlar ola bilər. Hər bir anlaşmazlıqda valideynin iştirakı lazım deyil, ehtiyac yoxdur. Onlar həyatı da buradan öyrənirlər. Yəni, təkcə müəllim deyil, istənilən mühitdə, yenə deyirəm ki, gələcəkdə onlar böyüyəcəklər. Olduqları mühitdə də kimlənsə anlaşılmazlıqlar yaşayacaqlar. Məktəb mühiti özünü müdafiəni öyrədir bəzən, bəzən başqalarını başa düşməyi öyrədir, bəzən hər zaman haqlı olmaq məcburiyyətində olmadığımızı öyrənirik. Yəni, bunlar hamısı münasibətlər bizi gələcəyə hazırlayır, həyata hazırlayır ki, müəyyən şeyləri valideyn məhz o mühitdə həll olmasına şərait yaratmalı. Yəni, hər şey üçün müdaxiləyə ehtiyac yoxdur. Bir də bir şey var, valideynlər heç cürə öz övladlarında olan problemləri qəbul etmək istəmirlər. Düşünürlər ki, belə olsa, nə bilim, nəsə bir uşağın mənfi davranışı varsa, ancaq onu müdafiə etmək lazımdır. Hətta müəllimi ittiham mövqeyində görürlər, yüksək və real olmayan gözləntilər içərisinə girirlər müəllimdən. Evdəki müəllimə qarşı olan gərginliyi birbaşa uşağa ötürürlər və bu da valideyn amili ilə övladımızın təhsil həyatının zərər görməsi deməkdir ki, bəzən valideynlər bunu anlamırlar. Təəssüflər olsun ki, ümid edirəm ki, artıq hər birimiz valideynlərə, yenə deyirəm, ola bilər ki, biz özümüz valideyn deyilik, amma ətrafımızda olan uşaqlara, ətrafımızda olan valideynlərə bu barədə məlumat verək, dəstək göstərək, sakitləşdirici o mühiti yaratmaq lazımdır. Onlara əslində hər şeyin bəlkə də çox da
neqativ olmadığını müəyyən qədər anlatmaq lazımdır ki, müəllimlər də çox yorulmasınlar, müəllimlər də çox emosional olaraq çöküntü yaşamasınlar. Biz bir-birimizi başa düşməsək, çətin ki, təhsil olaraq yaxşı yerlərə gəlib çıxaq. O videolar çıxır, insanlara göstərməyə çalışırlar. Əlbəttə neqativ tərəfləri də var idi keçmişdəki təhsilin. Elə bu gün də hər dönəmdə həmişə neqativ var dediyim kimi. Biz insan beyni də neqativi yaxşı tez tutur. Düzgünlük, yaxşı olan tərəfləri, pozitivi çox çətinliklə qəbul edirik. Soruşsan ki, sənə kim pislik eləyib, uzun-uzadı siyahı vermək olar. Verə bilərsiniz. Amma desəm ki, sənə kimlər yaxşılıq eləyib, yəni sayacaqsınız 1, 2, 3. Yəni buradan elə götürün ki, bizim beynimiz neqativi daha çox yadında saxlayır, neqativi daha çox görür. O səbəbdən də ya da desəm ki, nə qədər pis hal yaşamısan, hansı pis günlərin olub, yəni Allah heç kəsə pis günlər göstərməsin, amma yenə də bu siyahı uzanar gedər. Desəm ki, hansı xoşbəxt anların olub, bir neçə xoşbəxt anlar sayacaqsınız. Səbəb nədən ibarətdir burada? Çünki bizim beynimiz neqativi sevir və onu daha tez mənimsəyir. Biz onları unuda bilmirik, onlar üzərində daha çox fokuslanırıq. Ona görə də istənilən mühitdə neqativ var. Biz yaxşı tərəflərinə fokuslanmalıyıq. Övladlarımıza da bunları çatdırmalıyıq. Elə müəllim olaraq da biz sinifdə neqativ hallara görə özümüzü çox ya yetərsiz hiss etməməliyik, ya da kimlərisə çox günahlandırmamalıyıq. Uşaqlarla aqressiv davranaraq onları idarə edə biləcəyimizi düşünməməliyik ki, bu mümkün deyil. Bir yerə qədər mümkündür, bir yerdən sonra təbii ki, nəzarətsiz qalan kimi bu uşaqlar daha da pis hallar törədirlər. Ona görə də daha çox yaxşı yönünə fokuslanmalıyıq. Neqativləri isə tək başımıza deyil, psixoloq köməyi ilə, valideyn dəstəyi ilə, lazım olarsa valideynindən həkim dəstəyi almasını tələb edərək, bax bu cürə işimizi daha rahat şəkildə apara bilərik. Ki, belə pedaqoqlarımız, müəllimlərimiz də çoxdur. Mənə özləri zəng vururlar, şagirdləri barədə məlumat verirlər, ona necə kömək edə biləcəkləri barədə danışırlar. Sonra mənim izahlarımı valideynlərə çatdırırlar, valideynləri yönləndirirlər. Beləliklə daha rahat şəkildə problem həll olur. Amma əks halda inadlaşma ilə ya da belə desək, güc savaşı ilə biz heç bir şey əldə edə bilmərik. Bizim güc savaşına girdiyimiz uşaqlar bizim övladlarımız yaşdadır. Yəni biz onlardan təbii ki, yaş olaraq çox böyük. Onların əvvəla təcrübəsi yoxdur. Bizim amma var. Biz hər cür şagirdlə üz-üzə gəlmişik. Onların idarəsində rolumuz olubdur. Amma onların hələ yaşları özlərini belə bəzən idarə etməyə kömək olacaq qədər təcrübəyə sahib deyil. Ona görə də bu cürə də yanaşmaq lazımdır ilk növbədə. İstənilən halda öz güvən, müəllimin özünə inamı, müəllimin özünə güvəni çox önəmlidir. Yəni bir sinifdə biz idarəçiyik. Bunu heç vaxt unutmamalıyıq. Uşaqlarla eyni səviyyəyə düşüb, onlarla, yəni eyni səviyyəyə düşür dərkən yaş olaraq, yəni bəzən bunu edirlər həqiqətən. Eyni emosional səviyyəyə düşərək biz onlarla danışaraq, burada öz belə deyək, gücümüzü, sinifdə olan gücümüzü zədələmiş olacağıq. Müəllim o səbəbdən nə etməlidir? Müəllim öz emosiyalarını birinci növbədə tanımalıdır və idarə etmə bacarığı olmalıdır. Bütün müəllimlərin öz hisslərini, emosiyalarını idarə etmək bacarıqları üst səviyyədə olmalıdır. Əks halda dediyim kimi biz tezliklə oradakı öz üstünlüyümüzü itiririk. Sərhəd qoymağı öyrənməliyik. Uşaqlar bilməlidirlər, bu müəllim üçün bu məsələlər
ciddi şəkildə yəni qəbul olunmur, olmamalıdır. Uşaq qayda qanunu necə qəbul edir? Bir sevgi ilə, iki qərarlılıqla. Yəni siz bu günlərin bu qaydanı qoydunuz. Sabah çox mehriban oldunuz, uşaq nisbətən yaxşıdır. O qaydanı biraz yumşaltdınız. O biri gün uşaq fərqli davranış göstərdi, təzədən yenə daha sərt bir qayda ilə gəldiniz. Burada siz artıq o istədiyinizi əldə edə bilməyəcəksiniz. Çünki qərarlılıq yoxdur, tutarlılıq yoxdur. Çox önəmlidir. Təhsil mühitində sevgi və qərarlılıq eyni səviyyədə olmalıdır, tutarlılıq eyni səviyyədə olmalıdır. Uşaq anlamalıdır ki, bu müəllim məni məsələn öyrətmək istəyir, mənə qarşı diqqətlidir, amma onun öz qayda qanunları var. Yəni mən bunu etməsəm, o isti münasibəti ancaq yəni məktəbdən kənar mühitdə görə bilərəm. Burada artıq biz o sərhədlərimizi çəkirik, uşaq bilməlidir ki, o istəklə birgə müəllim sənə öz qaydalarını da qəbul görməyini istəyir. İstəyir ki, həm o sənə sevgisini, diqqətini verirsə, sən də onun qaydalarını qəbul etməli və uyğunlaşmalısan məktəb mühitinə. Və mən deyərdim ki, davranış pozuntulu uşaqların bir çoxu da həmin o müəllimlərin sözü ilə yəni özlərini fərqli aparırlar, düzəltməyə çalışırlar. Çünki həmin hansı ki uşaqlar digərləri tərəfindən qəbul olunmur, tərbiyə olaraq deyirlər ki, onlar aşağı səviyyədədirlər, hətta təhsil bacarıqları çox zəifdir deyirlər hansı uşaqların ki. Bu necə olur ki, bu uşaqlar müəyyən müəllimlərin dərslərində tabe olurlar, sakit olurlar, o nə bilim, nalayiq sözlərdir, nalayiq davranışlar və s. Bunların heç birini etmirlər və oturub fokuslanıb dərslərinə baxırlar. Digər müəllimlərin dərslərində isə qışqırırlar, bağırırlar, heç baxmırlar müəllim nə danışır. Yəni ki, müəllim özü belə danışdığını eşidə bilmir. Burada demək ki, müəllimin emosional idarə etmə bacarığıdır məsələ. Və bunu müəllim çox yaxşı şəkildə bacarmalıdır, həqiqətən də. Onda işimiz daha rahat olur. Yəni, demək ki, burada məsələ uşağın pozuntularından daha çox müəllimin idarə etmə pozuntularıdır. Sinifdə, sinifin daxilində söhbət bundan gedir. Mən də yorula bilərəm demək də bəzən, yəni mümkündür. Bundan çəkinmək lazımdır. Yenə deyirəm ki, bir müəllim necə ki öz emosiyalarını tanımalıdır, sərhədlərini qoymağı bacarmalıdır. Bəzən də heç belə bir ciddi bir davranış pozuntusu olmasa belə sinifdə, sinifi idarə etməkdə müəllim artıq çətinlik çəkir, aqressiv davranışlar görür, göstərir və görür. Bunun da dediyim kimi əsas səbəbi müəllimin tükənmişliyidir artıq ki, bunu da müəllim özü ilk öncə o həddə çatmamışdan əvvəl qəbul etməlidir və öhdəsindən gəlməyi bacarmalıdır. Bu psixoloji yanaşma, həll yolları müəllimlər üçün dediklərim nəzərə almağınızı istərdim. Psixoloji təhlükəsiz mühitdə ümumiyyətlə uşaq üçün də, müəllim üçün də çox önəmlidir ki, burada rahat şəkildə biz nəsə öyrədə bilək, uşaq nəsə öyrənsin. Əgər bir uşaq bir sinifdə müəllimə sual verməkdən çəkinirsə ki, bu sual verərsə, əgər hansısa bir şeydən ötürü əlavə bir sual verərsə, müəllim onu, yəni ki, inanın ki, mən bəzən məhtəl qalıram, amma bu var. Çox sual verən uşaqlara qarşı ciddi bir müəllim tərəfindən davranış pozuntuları göstərilir. Uşaqlar susdurulurlar və uşaq artıq orada növbəti dəfələrdə bir uşaq üçün göstərilən həmin münasibət digər uşaqların da artıq sual verməməsini gətirib çıxardır ki, uşaq fikirləşir ki, bu mühit təhlükəsiz deyil. Yəni ki, mən nəsə öyrənmək üçün nəsə sual versəm, müəllim mənə sərt cavab verəcək. Nəsə bir nalayiq sözmü desəm, yəni davranışmı, hərəkətmi, yəni bu şeylər də var. Təkcə şagirdlərdə deyil problemlər, yəni demək istəyirəm. Ona görə də insanlarla işləyən bütün
sahənin insanları. Burada yəni insanlarla işləyən taksi şoferlərindən tutmuş, mən deyirəm ki, əlbəttə ki, bu təhsil sahəsinin bütün insanlarına qədər yəni bu olsun, lab bank işçisi olsun, həkimlər olsun və s. Hər biri mən düşünürəm ki, ilk öncə psixoloji testdən keçirilməlidir və daha sonra o işə, o mühitə qəbul edilməlidir. Necə ki, biz uşaqların psixoloji olaraq xəritələrini çıxarırıq məktəbdə. Dediyim kimi, ola bilər çatdıra bilmir psixoloq, amma çox çalışırlar ki, çatdırsınlar. Hissə-hissə də olsa il sonuna qədər yəni çalışırıq ki, bax mənim kimi könüllü dəstəkçilərlə çalışırıq ki, uşaqların psixoloji xəritələrini çıxaraq, narahatçılıqları barədə məlumat alaq. Eləcə də müəllimlərlə bağlı və digər insanlarla işləyən bütün sahələrin insanları ilə bağlı mən deyərdim ki, hər iş ilinin, tədris ilinin başlanğıcında bir psixoloji test olunmalıdır. Bəlkə bu insan bu il heç hansısa bir dərs tədris etməyə qadir gücdə deyil, psixoloji gücdə deyil, yəni ki, bu uşaqlarda psixoloji təhlükəsiz mühitin yaranmamasına səbəb olur. Onda da uşaqlar təhsildən geri qalırlar, həvəssiz olurlar. Psixoloji təhlükəsiz mühit yalnız nəsə soruşanda müəllimin cavab verməməsi deyil. Burada uşaqlar ümumiyyətlə bu mühitdə necə olur? Səhv etməkdən qorxurlar. Ki, nəsə birdən səhv eləyərəm, müəllim artıq utandırır bəzən. Bax, o necə düz dedi, sən düz deyə bilmədin. Hə, inanın ki, çox belə gözləmədiyim şəkildə münasibətlər var siniflərdə. Və təhlükəsiz mühit odur ki, uşaq orada özünü rahat şəkildə ifadə edə bilir, təbii ki, davranış normaları çərçivəsində. Və psixoloji mühitin təhlükəsizliyində bunlarla bərabər ən birinci, indi mən hal-hazırda danışdıqlarım uşaqlarla bağlı idi, neqativ müəllim-şagird münasibətləri idi. Amma ümumiyyətlə o müəllimin özünün də təhlükəsiz hiss etməsi çox önəmlidir. Müəllim kimi olmaqdan əlavə insan kimi özünü olduğu mühitdə dəyərli hiss etməlidir. Bu da çox önəmlidir. Hörmət olmalıdır, anlayışda olmalıdır bu mühitdə. Valideyn isə müəllimi tərəfdaş kimi görməlidir, düşmən kimi deyil. Və bununla bərabər də uşağının da emosiyasını başa düşməyi bacarmalıdır. Çox təzyiq göstərilir. Yəni təzyiq göstərmək yox, dəstək vermək lazımdır daha çox. Sağlam müəllim, sağlam şagird, sağlam cəmiyyət. Pedaqoji sahədə psixoloji sağlamlıq lüks deyil, zərurətdir. Əgər biz uşaqların gələcəyini düşünürüksə, ilk növbədə o həmin tədris günlərinin hər birini sağlam etməliyik psixoloji cəhətdən və övladlarımızın parlaq gələcəyi onların bugünkü sağlam psixologiyasından başlayır. Bunu əsla unutmamalıyıq. Bizim cəmiyyətimiz bugünkü həmin o uşaqların əllərində olacaq. Onlarla tam münasibət, təhsilimizin inkişafı, özlərini ifadə etmə bacarıqlarının inkişaf etdirilməsi gələcəkdə bizim daha rahat bir cəmiyyətdə yaşamamıza səbəb olacaq təbii ki. Uşaqlarımıza, şagirdlərimizə təkcə dərs oxumağı deyil, özlərini, duyğularını, öyrəndiklərini sağlam şəkildə, normal şəkildə ifadə etmə bacarıqlarını da öyrətməliyik. Yəni bu daha önəmlidir. Çünki çox yüksək, belə desək, elmi savadı olan uşaqlar var ki, onlar öz daxili dünyalarını, hisslərini, emosiyalarını sağlam şəkildə, normal şəkildə ifadə edib çatdıra bilmirlər. Hətta tanıya bilmirlər. Yəni suallara bilmirəm olaraq cavab verirlər. İzah edə bilmirəm olaraq cavab verirlər. Bilmirəm necə deyim deyirlər. Yəni bu belə olmamalıdır. Nə qədər ki pedaqoji təhsilimiz önəmlidir,
bir o qədər də psixoloji sağlamlığımız önəmlidir. Heç bir abituriyentdən psixoloji sağlamlığı olmadan e, nəsə bir nəticə gözləmək olmaz. Valideynlər bilməlidirlər ki, pedaqoji hazırlıq qədər psixoloji hazırlıq da çox önəmlidir və uşaqların potensialını tam olaraq ortaya qoymamasının səbəbi də onların pedaqoji hazırsızlığı deyil, onların psixoloji hazırsızlığıdır. Çox vaxt həyəcanlarını idarə edə bilmirlər, narahatlıqlarını idarə edə bilmirlər, diqqət dağınıqlıqları yaşayırlar çox şiddətli şəkildə və təbiidir ki, bunun nəticəsində də nə baş verir? Biz artıq o bildiklərimizi, diqqətimizi cəmləyib, həyəcanımızı toparlayıb yaza bilmirik, çatdıra bilmirik, danışa bilmirik bu barədə. Ona görə də nə etməliyik? Övladlarımıza, şagirdlərimizə psixoloji dəstək göstərməliyik. Müəllimlər özləri çəkinməməlidirlər. Məsələn, artıq ilin ortasında bir yorulmalar baş verir. Psixoloji dəstək almaqdan çəkinməməliyik. Ətraf və təkcə psixoloji dəstək almaq deyil də, psixoloji məlumat almaq da çox önəmlidir. Nə qədər ki, biz təhsilin içərisindəyik, bilməliyik ki, hər gün hazırlaşdığımız dərs kimi biz girəcəyimiz sinifin uşaqlarının yaş psixologiyası üzərinə də bir düşünməli, araşdırmalı, öyrənməli, onları idarə etmə bacarıqlarını daha yaxşı dərindən mənimsəməliyik. Bu bizə həm təhsilimizə xidmətdir o zaman, həm özümüzə xidmətdir, həm də şagirdlərimizə. O zaman valideynlərlə də münasibətlər təbii ki, çox yaxşı şəkildə irəliləyir. Problemlər daha az olur. Mən ümumi olaraq mövzunu bu cür sizə ifadə etmək istədim. Əgər suallarınız varsa, buyurun, verin və onlar üzərindən davam edə bilərik təbii ki. Burada bir dənə sual var. Arzu xanım verib. Salam müəllim, çox danışan şagirdin hansı problemi olduğunu necə anlaya bilərik? Hər dərsi pozan şagirdə bu hərəkət ailə problemi ilə bağlıdır deyə bilərikmi? Əlbəttə ki, yox. Əlbəttə ki, hər bir dərsi pozan şagirddə ailə ilə bağlı problem olmaya da bilər. Çünki təcrübəmizdə görürük ki, bir çox həqiqətən normal, yaxşı ailənin uşaqları var ki, onlarda davranış pozuntuları görünür, narahatçılıqları görünür. Elə şeylər var ki, onlar neyrobiolojidir. Yəni, məsələn, bir uşaq həddindən artıq çox danışır, öz danışığını idarə edə bilmirsə, bu o deməkdir ki, o öz emosiyalarını idarə edə bilmir. Bu da oradan irəli gəlir ki, ya bu uşağın emosional zəka olaraq səviyyəsi aşağıdır, ya da ki, hiperaktiv uşaqların sırasına aid ola bilər bu uşağımız ki, o impulsivliyi var onda, hərəkətlilik var, diqqət dağınıqlığı var, belə desək, özünü dərsə fokuslaya bilmir və başlayır ətrafla həddindən artıq hər diqqətini dağıdan hər şeyə qarşı reaksiya verməyə, danışmağa. Yəni bunu analiz etmək lazımdır ki, əslində səbəb nədir? Elə ailə məsələləri də ola bilər. Axşamınız xeyir olsun. Axşamınız xeyir müəllim. Elə mən idim sualı verən. Bir şeyə aydınlıq gətirmək istəyirəm ki, siz yaxşı ailənin uşağıdır deyəndə, yəni o yaxşı ailə modeli hansı modeldir ki, siz ona deyirsiniz, yaxşı ailənin uşağı ola bilir ki, yəni bu davranış pozuntusuyla və yaxud da səs-küylə, dərsdə nəsə də şuluqluq salmaqla, aranı qatmaqla, o yaxşı ailə deyəndə, yəni o model nədir? Onu bilmək istəyirəm. Yaxşı ailə modeli hər kəsə görə müxtəlif, fərqli ola bilər. Amma ümumilikdə burada biz belə nəzərə alırıq ki, nəzərdə tuturuq ki, yəni həmin valideynlər uşaqları ilə maraqlıdırlar, həmin ailə daxilində münaqişələr yoxdur, insanlar bir-birini başa düşməyə çalışırlar, valideyn müəllimlə işbirliyi içərisindədir, məsələn, övladına qarşı nəzarəti var. Ancaq bununla belə yenə də şagird özünü aparmaqda çətinlik çəkir. Yəni biz artıq burada fikirləşirik ki, ola bilər ki, bu uşağın hansısa neyrobioloji narahatçılığı var. Yəni uşaq bu səbəbdən özünü idarə edə bilmir. Yəni yaxşı ailə dediyimiz valideyn,
yəni uşaq münasibətlərinin tam olduğu, valideynlər arasında münasibətlərin tam olduğu, etikanın, hörmətin gözlənildiyi və uşağın nəzarətinin tam olduğu bir mühiti nəzərdə tuturuq. Aydındır. Sizcə indiki müasir dövrümüzdə bu yaxşı ailələr neçə faiz ailələri təşkil edə bilər? Yəni ümumi sinifin vəziyyətinə baxıb oradan təxmini də, yəni indi dəqiq nəticə çıxarmaq olmaz. Təxmini. Çünki nəzərə alsaq ki, insanlar sosiallaşmadan biraz uzaqdılar. Ailə gəldi, məsələn, hamı yeməyi yedi, hərə öz telefonunda, öz aləmində. Yəni burada artıq ünsiyyət yoxdur. Və o uşaq ünsiyyət ehtiyacını da məcburdur ki, hardasa danışmaqla ödəsin. Bəli. Yəni təxminən götürülsək ümumi qeyri-statistik bir vəziyyət götürsək sinifin, bir dənə sinifin vəziyyətinə baxıb o yaxşı ailələr neçə faiz təşkil edirlər? Biz insanların, belə deyək də, övladlarla davranışlarına əsasən onların valideynliyini məsələn müzakirə edə bilərik. Amma ailə olaraq bütövlükdə statistika çıxartmaq çox çətindir. İnsanların, amma sinif olaraq məsələn desək ki, əgər bir həqiqətən də ailədə diqqət görməyən uşaqların sayını nəzərdə tutursunuzsa, bu həmin ailənin yaxşı olmadığı deyil də bəzən olur ki, o insanların məsələn şəraiti, mühiti, məcburiyyətləri imkan vermir ki, onların belə bir yəni mühiti olsun ki, onlar övladlarına yetəri qədər vaxt keçirsinlər, yetəri qədər maraqlansınlar. Çünki zəmanə ilə əlaqəli hər birimiz bilirik ki, analar da çalışırlar, atalar da çalışırlar, övladlarına hər şeyini təmin etmək üçün çabalayır hər kəs. Amma bəzən olur ki, bununla əlaqəli, yəni bu valideynin diqqətsizliyi ilə əlaqəli deyil də, ya da valideynlərin bir-biri ilə münasibətlərinin pis olması ilə ya da övladlarla münasibətlərinin pis olması ilə əlaqəli deyil də, şəraitlə, mühitlə əlaqəli olur. Ona görə də pis ailə olaraq adlandıra bilmərik. Amma bəli, valideynlər övladlarına həddindən artıq diqqətli davranmalıdırlar və əgər bunun üçün şəraitləri varsa, əlbəttə ki, diqqət mərkəzi, biz valideyn olaraq məsuliyyət artıq götürmüşük. İstənilən halda əlimizdən gələn ən yaxşısını etməliyik. İstənilən halda. Amma statistika çıxartmaq təbii ki, bu kimi hallarda təəssüf ki, mümkün deyil. Bilirsiniz, Olsaydı, bunu artıq çıxartmışdılar, çox əmin sağ olun. olun. Təşəkkür edirəm yəni cavablandırdığınıza görə. Biz necədir? Yəni deyirik ki, müəllim olaraq bunu etməliyik, onu etməliyik, onu etməliyik. Tamam, razıyam, hər şeyi etməliyik. Amma bizə verilən vaxt müddətində biz o proqramı uşağa çatdırmalıyıq. Bəs biz o Bəli. dərsin içindən neçə dəqiqəni oğurlayıb, oğurlamaq deyil. Çünki sırf o dərs bizə tədris, mən özüm sinif rəhbəriyəm, düzdür, bizdə təşkilat saatı falan olur. Onunla ehtiyaclarımızı ödəyirik. Amma digər fən müəllimlərini nəzərə alsaq, yəni təkcə sinif rəhbərinin öhdəsindən düşən bir şey deyil də bu. Hər fən müəllimi ümumi bir vəziyyət mi yaradılar uşaqlar üçün məktəb şəraitində, dərsdən əlavə bir vaxtmı, müəllimlər orada gələrlər, uşaqlara hərə öz təcrübəsini paylaşar, hərə öz fikrini paylaşar. Yəni belə bir şeyləri yaratmaq üçün bizə mümbit şərait lazımdır. Biz sadəcə olaraq əli qolu bağlı nəsə etmək istəyən, amma əli qolu bağlı bir qullarıq, belə deyərdim ki, yəni əlimiz qolumuz bağlıdır. Nəsə etmək istəyirik, amma bizə verilən vaxtda biz bu dərsi keçməliyik. Tamam, mən bu dərsi mi keçim? Yoxsa şagirdləri analiz mi edim? Məsələn, mən özüm analiz edirəm çox həddindən artıq uşaqları. Bəzən çox danışan uşaqlarla təkbətəkdə də oturub danışıram. Onlar deyir ki, müəllim, mən valideyni görmürəm evdə. O sizin sözünüz olmasın, işləyir, səhər gedir, axşam gəl. Yaxşı, bu uşaq danışmaq istəyir. 5 dəqiqə tənəffüsdə danışmağa macal yoxdur. Məcburdur ki, dərsdə kim nəsə deyir, mən belə danışıram, belə öz ehtiyacımı mənim bu şəkildə ödəyirəm. Bu uşaqlar, uşaq yaxşı uşaqdır, oxuyur, hər şey yerində. Yaxşı, bu uşaqlara biz neyniyək? Hansı köməkliyimizi göstərək ki, onlar bu ehtiyaclarını ödəsinlər? Mütləq şəkildə valideynlə kontakt lazımdır. Mütləq şəkildə. Çünki hər şeyi biz üstlənə bilmərik müəllim olaraq. Əlbəttə ki, hər kəs öz məsuliyyətini götürməlidir. Bunun üçün də bu məsuliyyəti də nə qədər ki, məsələn, biz bu yükü tək başımıza daşımaq üçün qərarlıyıqsa, özümüz etməyə çalışırıq, qaçırıqsa, onda əlbəttə ki, qarşı tərəf onu götürmək istəməyəcək o yükü. Amma elə ki, deyirik ki, yox, tələb edirik. Mən bayaq onu deyirdim ki, məktəbin, müəllimin tələb etmək hüququ var valideyndən. Sən gəlməlisən, müəyyən bir gündə burada olmalısan. Ola bilmirsənmi, onlayn görüşməliyik. Yəni mütləq şəkildə uşağın vəziyyəti müzakirə olunmalıdır. Onlar öz övladlarının vəziyyətindən halı olmalıdır və buna görə yönləndirə bilərsiniz siz bir professional kimi. Çünki valideynlər bir çox hallarda müəllimlərin sözlərini dinləyirlər. Yəni onu da görürəm ki, siz onları doğru şəkildə yönləndirməz. Əgər bu uşaqda mən onu nəzərdə tuturam ki, indi çox sağ olun ki, siz belə təlimlərdə iştirak edirsiniz.
və əminəm ki, siz artıq hiperaktiv uşaqlar barədə davranış pozukluğu uşaqların əlamətləri barədə məlumatlısınız. Bu barədə siz Evet. professional bir izah verəndə müəllim başa düşür ki, burada bir tənqid yoxdur, burada bir Hı hı. nəyəsə elə bil ki, nəyinsə düzəlməsi üçün təşviq etmə var. Və ilk növbədə valideynlə danışanda birinci uşağın həmişə yaxşı tərəfindən danışıb daha sonra Evet. neqativ hallara keçmək lazımdır ki, valideyn sizi qəbul etsin və dediyinizi etməyə Evet. çalışsın, canlansın. Və ancaq valideynlə ünsiyyət. Bu mütləqdir və valideynin də borcudur. Sizi həqiqətən çox narahat edən bir şey varsa, məsələn, bu uşaq həddindən artıq çox danışır və bunu idarə edə bilmirsə, ola bilər ki, bu uşaqda hiperaktiv pozuntu var. Yəni bunu da idarə etmək üçün biz psixoloqa müraciət etməliyik, biz nevroloqa müraciət etməliyik, hansısa bir dərman dəstəyi bəlkə göstərə biləcəklər və ya bəlkə ehtiyac olmayacaq. Sadəcə bu uşağın psixoloji olaraq kiminləsə söhbətə həqiqətən ehtiyacı var və biz xüsusi Ehtiyac diqqət deyərdim mən ona. Çünki etməliyik. bəli, Hə, həqiqətən də uşaqların valideynlərlə danışma, burada artıq heç bir problem yoxdur. Yəni nə psixoloji, nə heç bir problem. Sadəcə uşağın valideynlə danışmaq ehtiyacı var. bax məhz bunun üçün mən Ehtiyat qrup ödənmir. terapiyaları Hə. təşkil edirəm. Hə, çox üzr istəyirəm, sözünüzü kəsdim desəm. Hı hı. Buyurun. Buyurun, buyurun. Hə, mən qrup terapiyalar təşkil edirəm, art terapiyalar təşkil edirəm. Keçən dəfə çox qəşəng bir terapiyamız baş tutdu. Orda analarla uşaqların hansı ki deyirlər ki, bizim heç cürə vaxtımız yoxdur, işləyirlər. Onlar üçün bir bazar günü çox gözəl bir art studiyada qrup terapiyası təşkil edirəm. İstəyənlər əlbəttə ki, iştirak edir. İnanın ki, müəllimlərdən o qədər yönləndirmələr var idi ki, bəzən siniflərlə qatılırlar bu qrup terapiyalarına. Və ordaca elə valideynlə uşağın bir-biri ilə ünsiyyət qurma şansı yaranır. O qədər Əla. böyük dəyişikliklər oldu ki, geri dönüşlər oldu mənə ki, həmin o terapiyalardan sonra. Yəni bax uşaqları, valideynləri bu kimi pozitiv yerlərə yönləndirə bilərsiniz ki, valideyn də fikirləşir ki, cəmi həftədə bir dəfədir də məsələn, ya da ayda bir dəfədir. Mən bu terapiyada iştirak edə bilərəm də. Bura gedib, yəni bu kimi dəstək, o həm də çox bahalı qiymətdə məbləğdə deyil ki, desin ki, onu Qəşəng. heç cür mümkün deyil ödəmək. Hə, bu cürə siz bir uşağa dəstək ola bilərsiniz və inanın ki, çox böyük də savab qazanmış olarsınız. O uşaqlar o qədər sevincli ayrılırlar ki, həmin o terapiyalardan. Məsələn, bu cür Yaş yönləndirilir. məhdudiyyəti bəs neçə yaşa qədərdir sizdə? Yaş məhdudiyyəti qoymuruq müxtəlif yaş qrupları üçün. Hətta valideynlərin özləri üçün də ayrıca bu terapiyaları münasib qiymətə məsələn təşkil edirik ki, hər kəs yararlana bilir, valideyn analarla xüsusilə. Əla bir şey. Ümumiyyətlə Əla bir bunu şey. təkcə analar üçün deyil, eyni zamanda müəllimlər üçün də, məhz bu tükənmişlik sindromu yaşayan müəllimlər üçün də təşkil edirik. Yəni bu kimi şeylər bəzən göz ardı olunur və ya ola bilər önümüzə çıxmır, məlumatımız olmur, amma Hı var. hı. İstifadə etmək Bəli. artıq və yönləndirmək müəllimlərin məsələn işini rahatlaşdırır. Çünki müraciət edənlərin bir çoxu belə deyirlər. Bunu edə Çox bilərsiniz. sağ olun. Məsələn, Təşəkkürlər. buyurun. Mən təşəkkür edirəm sualınız üçün. Yəni, Başqa Axşamınız xeyir sual olsun. olan varsa səsləndirə bilər və yaxud da yaza bilərlər. Əgər Aytaç xanım, buyurun, icazə varmı? Aytaç xanım, Gülnar xanım zəhmət olmasa görə tamam, bilərik mi? buyurun, buyurun. Axşamınız xeyir olsun. Axşamınız xeyir olsun Gülnar xanım. Mən psixopedaqoqam, özümü təqdim edim. Sizin təliminizə başdan axıra qədər dinlədim. Çox xoşuma gəldi ki, bizi narahat edən məsələlərdən düzdür, vaxta görə ümumi danışdınız, amma ən aktuallarına toxundunuz. Bayaq mən yazdım da sizə. Müəlliməmiz də çox sağ olsun ki, görürsünüz artıq müəllimələrimizdə də oyanış baş verib. Çünki bizim kateqoriya uşaqlar İstər-istəməz bir sızıntı olur da, hansısa bir əlamət, hansısa bir simptom, hansısa bir spektr keçir uşaqlardan. Yəni bunlar məktəbə inteqrasiya eləyirlər. O müəlliməmizə də Bəli. təşəkkür edirəm ki, bunlara qoşulubdur. Sadəcə Instagram, indiyəcən tanımamışam sizi. Instagram hesabınızı bayaqdan axtarıram, tapa bilmirəm. Varmı? Var, Çox bəli. xoşum gəlir. Aytaç xanım yəqin ki, burada qeyd edər. Paylaşıb. Psixoloq pedaqoq Kərimova. Psixoloq altdan xətt pedaqoq altdan xətt Kərimova. Və sonda yenə bir alt. Sadəcə yanaşmalarınız çox xoşuma gəldi. Mühiti araşdırmanız və mühit haqqında verdiyiniz baxış açısı çox mən bəyəndim, açıq Gülnar xanım. Çox təşəkkür edirəm. Çox Minnətdaram. adətən bizdə yaxınlaşmalar olur ki, hə məsəl üçün məhz psixoloji tərəfdən yanaşırlar da, belə deyək. Patologiyanı görmürlər. Psixoloqlar patologiya ilə əlaqələndirmirlər. Amma gələn müəllimlərin danışığına qulaq asırıq da, deyirlər ki, məsələn də şeydə, belədir, elədir. Onlar danışdıqca biz öz diaqnozlarımızı qoyuruq təbii.
Amma mən məsələn çox istərdim ki, haçansa məktəblə bir əlaqəli bir şəkildə işləmisiniz. Bayaqlar çox yaxşı qeyd elədiniz. Biz həmişə onu mərkəzdə qeyd edirik ki, bir dənə məktəbə o 700 uşaq, 1500 uşaq, 2000 uşaq, bir dənə psixoloq. Bu necə acıdır da, yəni Mümkün yaxşı bir deyil. şey Yəni mümkün psixoloqu deyil, hə. çatdırmaq mümkün deyil. Təsəvvür edin, mən qızımın iclasına getmişdim. Qızımın da məktəbinin psixoloqu bilir ki, yəni çox üzr istəyirəm, 3-cü evladım da məktəbdə oxuyur. Bunlar da bilirlər ki, mən bu fəaliyyətlə məşğulam. Mən pedaqoqam da, psixoloq deyiləm. Yəni bunun fərqini siz daha yaxşı bilirsiniz. Psixopedaqoq, yəni xüsusi qayğıya ehtiyacı olan uşaqlarla iş. İnanırsınız, həyəcandan danışa da bilmirdik. Yəni danışır, mənə xitab eləyir dəqiqədə. Mən də özümü çevirmişəm, fikirləşirəm ki, bu mənə baxıb belə də bildirmirdim ki, kiməm. Sonra qızım deyir ki, aynen o məni soruşdu ki, anan da gəlib, anan da mən eşitmişəm o psixopedaqoqdur. Amma ki, deyir, bilmirdim də kimdir sənin anan. Yəni görürsüz necə belə xoşa gəlməyən bir neqativ bir şeydir də. Kaş ki bu şeylər inşallah haçansa irəli sürülsün, psixoloqların sayı məktəbdə artırılsın. Təkcə burada bilirsiniz də yenə də psixoloji pozuntulardan da əlavə mütləq şəkildə patologiyalar da var. Onlar da nəzərə alınsın, bir proyekt şəklində işlənsin. Çox yaxşı olar. Belə məmnun Doğru. qaldım təliminizdən, çox bəyəndim. Çox Açığı ki, təşəkkür belə edirəm. aktual məsələlərə toxundunuz. Yəni müddət azdır da, ya bu heç bu nəzərə alınmalıdır. Qısa da Təbii ki, olsa. çox geniş danışa bilmirəm, amma növbəti təlimlərdə inşallah ki, daha geniş bu mövzunu daha etaplı şəkildə istəyirəm ki, çatdırım. Yəni tamamilə ayrı-ayrılıqda psixoloji narahatçılıqların hansının necə idarə olunması ilə bağlı, yəni ayrı-ayrılıqda belə bir təlimlər Tamamı verməyi olsaydı düşünürəm. çox yaxşı olardı. Baxın, müəllimələrimiz də qoşulur. Bu çox qürur verici bir haldır. İnanın mən faktiki mental deqradasiya ilə işləyirəm bu dəqiqə. Müəlliməsi valideyni yönəldir ki, bəlkə mərkəzə təzə veriblər o uşağı. Yəni mənə dəyişib. Mən 2-ci dərsdə ondanam. Məndən qabaq bir xanım işləyir. Bəlkə mərkəzdə müəlliməsini dəyişəsən deyə müdaxilə eləyir. Baxıram ki, bu hansı qısqanclıqdır. Amma görürsüz müəlliməmiz necə yaxşı hər şeyi maraqlanır. Hansı qısqanclıqdır, yanaşmadır. Faktiki hansı uşağı haracan gətirib müəllimə və bu da bunun əziyyətini bir qısqanclıqla qarşılanır da. Məncə elə belə təlimlərin məktəblərdə verilməsi də çox yaxşı olardı. Belə alqışlayıram bu gün sizi. Var olun. Çox təşəkkür edirəm fikir bildirdiyiniz üçün. Təşəkkür edirəm. Sağ olun. Sağ olun. Xoş Sağ olun. Burada sadəcə bir fikir var. Elçin bəy yazıb, salamlar, axşamınız xeyir olsun. Valideyn evdə uşağına nəzarət edə bilmir, sözü keçmir, ancaq müəllimi günahlandırır. Telefonu uşağın əlindən ala bilmir, bizi günahlandırır. Bəli. Düz deyil. Həqiqətən də çox görürük bunu. Sanki belə deyək də, o özünü o depressiyadan xilas etmək üçün kimsə günahlandırma moduna keçirlər. O da olur müəllim. Müəllim nə etməlidir ki? Müəllim nə qədər yəni ki, müdaxilə edə bilər ki? O ancaq orada 45 dəqiqə ərzində məsuldur. Əlindən gələni eləyirlər və mən görürəm ki, həqiqətən də müəllimlər deyirəm də özləri bacardıqlarını çox verməyə çalışırlar. Çünki görürlər ki, valideyndən dəstəyi ala bilmirlər, ona görə çox yüklənirlər, çox vaxt məcbur qalırlar, amma tələb etmək hər bir müəllimin haqqıdır. Elə deyil, yəni onlar baxmayaraq ki, gözləntiləri böyükdür. Nə qədər ki, onların bizdən gözləntiləri varsa müəllim olaraq, bizim də onlardan gözləntilərimiz var və hər kəs ona görə də mən bir şey deyim, valideyn iclasları yetəri qədər keçirilmir. Əgər bir yarım ilin, artıq biz yarım ili bitiririksə, hələ də müəllimlə üzləşə bilməmişik, görməmişik, müəllimin fikrini hələ də ala bilməmişiksə, burada bir problem var, yəni onsuz da olacaq onda. Deməli, uşaqların idarəsində də çətinlik çəkinəcək. Yəni valideynin vaxtı yoxdur, onsuz da hamı eyni vaxta gələ bilmir demək nə deyil. Ən azından bu 25 uşağın bir 18-inin valideyni burada olacaq, digərlərinə də bu məlumatları ötürəcək və mütləq valideynlərlə, yəni ünsiyyət, kontakt çox önəmlidir. İstənilən halda. Bizim üçün çox yaxşı nəticələr verir o zaman. Yəni 45 dəqiqə ərzində müəllim tərbiyə versin, təhsil öyrətsin. Bunu necə eləyə bilər? Axı 45 dəqiqə müddətində 30-25 ən minimalı deyirəm, şagird olur. Hər birinə ayrı-ayrılıqda, yəni vaxt çatdırmaq da olmur. Düzü mən məktəbdə işləməmişəm, amma praktika vaxtında görmüşəm ki, həqiqətən də yəni çətindir. Müəllimlərin üzərinə böyük
yük düşür. Əvvəl mən bildiyimə görə 3-4 yaşında ən azından uşaqları bağçaya qoyurdular, amma indi yaş yarımlıq uşağı, 2 yaş uşağı bağçaya qoyurlar ki, hə, getsin müəllimlər orada məşğul olsun. Nə valideynin evdə işi var və yaxud da ki, özü işləyir, uşağına vaxt ayıra bilmir. Bütün məsuliyyət müəllimin Mən üzərinə. soruşuram, deyirlər ki, bəs siz mən görürəm 2 yaşlı uşaqdır, gəlib bağçada, mən bağçalarda da göstərmişəm psixoloq olaraq. Deyir ki, siz bu uşağa axı mən fikir verirəm, siz heç dərs keçmirsiniz axı. Bəs niyə siz nə dərs keçdiniz, nə öyrətdiniz bu uşağı bu günləri? Uşaq cəmi yaş yarımdır. Yəni bunun hansı bir dərs öyrənməsini istəyir bu valideyn? Yəni məlumatsızdırlar, bilgisizdirlər. Bu uşaqların hansı yaşda, hansı bacarıqlarının olmasından məlumatları yoxdur bir çoxlarının. Məlumatlı olanlarımız da var, bəli, həqiqətən də. Amma indi bu kimi hallarla təəssüf ki, müəllimlər çalışır, əziyyəti çəkirlər, düzdür. Amma inşallah ki, mən həmişə onu deyirəm ki, Allah heç kəsin əməyini itirməsin. Hər kəs o lazımi dəyəri görsün. Çünki müəllim də insandır və o dəyəri görmək istəyir, görməlidir də, hörməti görmək istəyir və görməlidir də. Həqiqətən. Mən sizə təşəkkür edirəm. Çox maarifləndirici və maraqlı bir webinar oldu. Həm öz adımdan, həm də ki, iştirakçılarımız adından sizə minnətdarlığımı bildirirəm. İkinci, artıq bizim webinarımız da sizinlə bir yerdə. Birinci mövzumuz da elə uşaqlarla bağlı idi. Uşaqlarda asılılıqlar mövzusu idi. Bu webinarımız da çox maraqlı keçdi. Ümid edirəm ki, davamlı olar. Çox sağ olun, sizə işlərinizdə uğurlar arzu edirəm. Xoş oldu bizə bugünkü webinar. Minnətdaram. Çox təşəkkür edirəm mən də. Sağ olun ki, dəvət etmisiniz. Nə zaman da ehtiyac olarsa bu kimi təlimləri bilirsiniz ki, sevərək verirəm. İştirak edərəm sizinlə birgə təlimlərdə. Təşəkkür edirəm. Gecəniz xeyrə qalsın. Sağ Yenidən olun. Təşəkkür edirəm. Sağ olun. Sağ olun. Sağ olun.